Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şerefil enbiya'yı vel mursalin vel akibetu lil muttaqin vel udvana ilal zalimin Rabbi şirah li sadri ve yasir li emri vehlul ugdeten min lisani yefkahu kavli emma ba'd. Mühterem Müslümanlar, ilk önce siz selamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Amma sonra bugünkü dersimiz mühim bir mövzudur. Bu da son dönemler bəzi kəslərin çıxıb bəzi şübhələr ataraq güya ki əşarilərin və ya maturudilərin əhl-i sünnə vəl cəmaa olduğunu və ya əhl-i sünnə vəl cəmaadan olduğunu qeyd edirlər, yayırlar, belə demək mümkünsə cəmaat arasında. Təbii ki, bu fikir batildir. Niyə görə? Çünki birincisi, yəni biz bu istilaha baxsaq burada cəmaat deyilir, cəmaatlar deyilmir. Əhl-i sünnə vəl cəmaa. Cəmaatlar yox, yəni. Əhl-i sünnə vəl cəmaa, yəni bir dənə cəmaat. İndi mövzuya girməzdən öncə ümumiyyətlə bilməliyik ki, bilməyimiz gərəkir ki, əhl-i sünnə anlayışı iki növdür və ya əhl-i sünnə məfhumu iki qisimdir, iki növdür. Am, yəni ümumi və xas, yəni xüsusi. Ümumi birinci, xüsusi ikinci. Ümumi deyəndə bu əhl-i sünnə məfhumudur. Ki, bura rafizilərdən başqa və ya şiələrdən başqa olan bütün məzhəblər daxildir. Çünki onların hamısı sünnətə tabi olduqlarını iddia edirlər. Amma deyəndə ki, əhl-i sünnə vəl cəmaa bu xasdır və xas olaraq da sələflərə şamil edilir. Və kiminsə çıxıb deməsi ki, əşarilər də əhl-i sünnə vəl cəmaadır və ya cəmaadandır və ya maturudilər də əhl-i sünnə vəl cəmaadır, bu batildir və yanlışdır. Bunu belə deyək, dəlil etmək üçün gəlin birinci baxaq görə Şeyxülislam İbn Teymiyyə bu barədə nə deyir ki, yəni əhl-i sünnə məfhumu ilə əhl-i sünnə vəl cəmaa məfhumunun istilahının, yəni arasını ayırmağımız üçün. Şeyxülislam İbn Teymiyyə rahimehullah Minhecus Sünnə adlı kitabında 2-ci cild 221-ci səhifədə buyurur ki, deyir ki, فَالْلَفْسُ أَهْلِ السُنَّةِ يُرَادُ بِهِ مَنْ أَسْبَتَ خِلَافَةَ الْخُلَفَاءِ السَّلَاسَ فَيَدْخُلُ فِي ذَلِكَ جَمِيُّ الطَّوَائِفِ إِلَّا الرَّافِضَ. Şeyhul İslam İbn-i Teymiyyə deyir ki, Əhl-i Sünnə kəlməsi bundan, yəni məqsəd odur ki, murad odur ki, yəni üç xəlifənin xəlifəliyini isbat edənlər, üç xəlifə, yəni Əbu Bəkir, Ömər, Osman, Allah Rəsulü sallallahu aleyhi ve selləmdən sonra olan Əbu Bəkir, yəni xəlifə olan Əbu Bəkir, Ömər və Osman, radiyallahu anhum əcməyin. Və sonra nə deyir? Deyir, bura bütün tayfalar daxildir, yəni qruplar, məzhəblər daxildir, yalnız rafizilərdən başqa, yəni yalnız şiələrdən başqa. Və qad yuradu bihi əhlül hədis və sünnə əl-məhdə və xas olaraq bundan murad, baxın, yön nə deyir, am xas, burada artıq xası deyir.
Yəni bayaq dediyi am idi, yəni ümumi idi ki, əhl-i sünnə məfhumu kəlməsi o kəsdərdir ki, onlardır ki, hansılar ki, rafizilərdən və ya şiyələrdən başqa üç xəlifənin xilafətini ispat edərlər, qəbul edərlər. Lakin bundan qeyri, yəni xas olaraq qeyd olunanlar isə, yəni əhl-i sünnə vəl cəma bu əhl-i hədis və sünnədir. Yəni bundan da murad kimdir? Əhl-i sünnə vəl cəma. Bundan da murad əhl-i sünnə vəl cəma və sonra görün nə deyir? Fələ yədxulu fihi illə mən yusbitu sifətil sifətil lillahi tealə. Və bura, yəni əhl-i sünnə vəl cəmaya və ya əhl-i hədis və sünnəyə, burada yəni əhl-i sünnə vəl cəma demir, lakin ondan murad əhl-i sünnə vəl cəmadır, bəllidir yəni. Əhl-i hədis kimdir ki? Əhl-i hədis əhl-i sünnə vəl cəmadır. Və nə deyir? Deyir ki, bura uca Allahın sifətlərini təsbit ispat edənlərdən başqası daxil deyil. Fələ yədxulu. Daxil deyil. Kimlərdir? Çünki əşarilər Allah subhanətə Allahın sifətlərini ispat edirlərmi? Bəzilərini ispat edirlər, bəzilərini təvil edirlər. Maturudilər Allah subhanətə Allahın sifətlərini ispat edirlərmi? Bəzilərini ispat edirlər, bəzilərini təvil edirlər. Amma burada sırf ispatdan gedir söhbət. Yəni, Şeyxülislam İbn-i Teymiyyə bunu deyir Minhəcü Sünnə adlı kitabında 2-ci cild 221-ci səhifədə. Və o kəslər ki, hansılar ki, deyirlər ki, deməli, əşarilər və maturudilər Əhl-i sünnə vəl cəmaadandır. Onların istinad etdiyi bir mənbə, yəni başqalarını belə deyir saymasa, başqalarını da təbii ki, kimlər deyib, yəni əşarilər və ya maturudi alimlərindən bunu deyənlər var, lakin yəni sırf sələfi olub, belə deyək, və ya əhl-i sünnə vəl cəmaadan olub bunu deyən alim yalnız Əs-Səfərini, Hənbəli məzhəbindən olan Əs-Səfərini Ləvəmül Ənvərül Bəhiyyə adlı kitabında adı uzundur o kitabın, yəni Ləvəmül Ənvərül Bəhiyyə və Savatiyül Əsrərül Əsəriyyə li şərhi durratül mudiyyə fi əqdil firqətil murdiyyə fil əqdi əqdil firqətil murdiyyə. Yəni uzun bir addır. Qıssaca Ləvəmiyül Ənvərül Bəhiyyə. Və bu kitabda, bəli, bu kitabda deyir, lakin Əs-Səfərini biyəm hüccətdir. Yəni, Əs-Səfərini dedi, qutardı. Yox, elə şey yoxdur yəni. Bu bir. Hüccət deyil və məsum da deyil. O, onun rəyidir. O, deyib ki, bəs, Əhl-i sünnə vəl cəma üç firqədir. Əsərilər, əşarilər və maturudilər. Lakin o batildir, o onun rəyidir və ispat olunmur dəlillə. Niyə görə? Çünki əşarilər və maturudilər əgər əhl-i sünnə vəl cəmadan olsaydılar, Allahın, yəni əhl-i sünnə vəl cəmanın etdiyi etiqadı etiqad edərdilər və onlardan olardılar. Mövzu budur, baxın. Yəni, Əhl-i sünnə vəl cəmaat eytiqadına eytiqad etmədən Əhl-i sünnə vəl cəma olunurmu? Olunurmu? Cavab yox. Yəni, sən durub desən ki, mən Əhl-i sünnə vəl cəmaayam və ya mən sələfəm, misal üçün. Sənə nə lazımdır? Yəni, nə üzərə və vacib olur? Yəni, necə ki, misal üçün, sən İslamı qəbul eləyəndə, elə, sən dedin ki, misal üçün, Əşhədü ən la ilahə illallah, Əşhədü ənə Muhammədə Rasulullah və İslamı qəbul etdin və gəldin İslama və məcbursan və ya vacibdir boynuva bir şeyləri etməyə, elə namaz, oruc və s.
Bu da belədir, yəni. Yəni, sən əgər iddia elədin ki, mən sələfəm və ya mən əhl-i sünnə vəl cəmaəyəm, sən sələfin və ya əhl-i sünnə vəl cəmaənin eytiqadına eytiqad etməlisən. Əgər etməsən, sən o eytiqadda olmazsan, yəni. Ona görə sən əgər əşariyəm deyirsənsə, sən əşarisən, sən maturudiyəm deyirsənsə, sən maturudisən, sən əhl-i sünnə vəl cəmaə deyilsən. Mümkün də deyil. Mümkün də deyil. Və bir şey dedim ki, bunlar baxın, özlərinə əhl-i sünnə vəl cəmaə deyirlər, amma özlərinə sələfəm demirlər, sələfiyəm demirlər. Allahu akbar. Çünki əhl-i sünnə vəl cəmaə olanlar sələfilərdir. Bəllidir, mərufdir. Və Əs-Səfərininin bu sözünü Nəcd alimlərindən, deməli, o kitabın haşiyəsini yazan Nəcd alimlərindən Hicrətin 1349-cu ilində vəfat edən Şeyx Süleyman İbn Səhman haşiyəsində həmin hissəni, həmin parçanı şərh edərkən deyir ki, Həzə məsaniyə minəl musannəf rahiməhullahi teala fi idxəlihi Əl-Əşariyyə və Maturudiyyə fi Əhl-i Sünnə vəl-Cəma. Deyir ki, bu, yəni Əşariləri və Maturudiləri Əhl-i Sünnə vəl-Cəmanın içinə daxil etməsi kitabı yazanın, yəni müsənnifin yazdığı bir şeydir, yəni icad etdiyi bir şeydir, məsaniyə. Yəni, icad etdiyi bir şeydir. Yəni, ondan qabaq bunu kimsə deyibmi? Heç kim deməyir. Yəni, bu onun rəyidir. Və sonra nə deyir? Deyir ki, Fəkeyfə yəkunu min əhl-i sünnə vəl cəma mən lə yəsbutu uluvvur rəbbi subhanahu fəvqə səməvəti. Görün, nə deyir? Deyir, necə ola bilər ki, bir qövüm Əhl-i sünnə vəl cəmaadan olsun ki, hansı ki onlar Allah subhanahu və taalanın səmaların üzərində olan uluv sifətini isbat etmirlər. Sonra sözünə davam edir. Və istivəuhu alə ərşihi və ərşin üzərinə istiva etməsini isbat eləmirlər. Və yəqulu Huruful Qur'an məxluqa və inna allaha lə yətəkəlləm bir hərfi və səud. Deyirlər ki, Qur'anın hərfləri məxluqdır və şübhəsiz ki, Allah danışır, Allah subhanət Allah hərf və söz, səs ilə daha doğrusu, hərf və səs ilə danışmaz. Allahu Akbar. Yəni, bunlar hamısı əşarilərin və maturudilərin rəyidir. Və lə yəsbitu rüyətil müminin Rabbəxum fil cənnə bi əbisarihim və cənnətdə müminlərin Rəblərini gözləri ilə görməsini ispat etmirlər. Fəhum yuqirruna bir ruya və yufessirunaha bi ziyadətil ilmi yaxluquhullahu fi qalbi rəyi onlar Allahı görməyi belə iqrar edirlər və belə təfsir edirlər ki bu uca Allahın görənlərin qəlbində verdiyi ilm ziyadəsidir Görün, nə cür təfsir edirlər. Və yəqulu əl-imanu mücərrədu təsdiq və qeyri zəlik min əqvalihim mərufə müxalifə limə aleyhi əhl-i sünnə vəl cəmə və onlar deyirlər ki, imam yalnız mücərrəd olaraq təsdiqdir. Təsdiqdən ibarətdir. Və bundan başqa olan, başqa bilinən, məruf olan və əhl-i sünnə vəl cəmənin olduğu eytiqada müxalif olan rəylər deyirlər. Statın sonu. Baxın, görün nə deyir. Yəni, alim, əlhəmdülillə,
açıq aydın bəyan edir. Deməli, o etiqadda olan əşarilərin və ya maturidilərin əhl-i sünnə vəl cəmaya olduqları müxalif olan məsələləri. Və indi gəlin, baxaq görək, yəni belə bir baxış edə görüm. Bütün bu etiqadlara etiqad edən bir kəs əhl-i sünnə vəl cəmaadan ola bilərmi? Təbii ki, olmaz. Təbii ki, olmaz. Bunu deyir Süleyman ibn-i Səhman, deməli, həmin kitaba, yəni Ləvamül Ənvərül Bəhiyyə adlı kitaba yazdığı haşiyədə 73-cü səhifədə 4 nömrəli haşiyədə. Həmçinin Abdullah ibn Əbdurrahman Əbəbutayn, hansı ki, hicrətin 1282-ci ilində vəfat edib, o da bu barədə deyərkən deyir ki, təqsimu əhl-i sünnə ilə sələsəti firaq fihi nazar fəlhaq əlləzi lə raybə fihi ən əhl-i sünnə firqatun vahidə deyir, əhl-i sünnəni 3 firqəyə bölmək, təqsim etmək bunda nəzər vardır. Yəni, bu doğru deyildir. Və haqq olan budur ki, və üzərində şübhə yoxdur ki, əhl-i sünnə vəl cəma əhl-i sünnə bir firqədir. Və hiyə firqatun nəciyə əlləti bəyyənəhə nəbi sallallahu səlləm hinə su ilə ənhə biqavlihi və hiyəl cəmaə. Və o firqatun nəciyədir, nicat tapan firqədə hansı ki, Allah Rəsulü sallallahu səlləm onu bəyan edərkən, ona verilmiş olan sualı cavablandırarkən demişdir ki, onlar cəmaatdır. Və firivayə mən kənə alə misli mən aleyhil yom və əsəbi. Və onlar o kəslər ki, hansı ki, bugün mən o yol üzrəyəm və mənim sahabələrim o yol üzrəyi. Qalə və bihəzə urifə ənəhum müctəmiyun alə mə kənə aleyhi nəbi sallallahu səlləm və əsəbihi və lə yəkununa sivə firqatun vahidə. Və bundan bilinən budur ki, onlar içtima edərlər onun üzərində ki, hansı ki Allah Rəsulü sallallahu aleyhi ve sellem və sahabələri onun üzərində icma ediblər. Və ondan başqa olan, yəni tək firqədən başqaları olmazlar. Allahu Akbər. Sonra sözünə davam edərək deyir ki, qalə vəl müəllif nəfsəhu yərhəməhullah ləmmə zəkərə fi لما ذكر في مقدمة هذا الحديث قال في النزم وليس هذا نص مجزوما يعتبر في فرقة إلا على أهل الأسر و deyir ki və müəllif özü də Allah ona rəhmət etsin bu hədisi kitabın müqəddiməsində qeyd edərkən nəzmində yəni şeirində demişdir ki bəs bu nas cəzm olaraq möhtəbər yəni möhtəbər deyildir. Yəni yalnız əhli əsərdən başqa olmayan bir firqədir. Yəni əhli nicat, yəni nicat tapan firqə yalnız tək bir firqədir və o da əhli əsərdir. Yəni bizəlikə əsəriyyə və bihəzə urifə ənə əhl-i sünnə vəl cəma xum firqatun vahidə əl-əsəriyyə və allahu ələm. Və deyir ki, yəni bununla bilinir ki, yəni bu əl-əsəriyyədir və bununla bilinir ki, əhl-i sünnə vəl cəma bunlar bir firqədir və bu əsəriyyədir allahu ələm. Allah bilir. Deməli, bunu həmçinin 73-cü səhifədə əmin kitabın 4-cü haşiyəsində deyilir. Və bu barədə olduqca çox deməli sözlər vardır. Bu barədə həmçinin məzhəb alimlərindən, 4 məzhəbin alimlərindən də rəvayətlər vardır ki, misal üçün bunlara qeyd edərkən İmam İbn Abdülbər deməli Maliki məzhəbi alimlərindən
Cami-ü Beyan adlı kitabda İmam Malik'in bidət əhli və deməli kəlam əhli barədə olan mövqeyini qeyd edərkən əşariləri ora daxil edir. Əşariləri ora daxil edir və deyir ki, görün nə deyir, hansı ki İbn Xüveyz Məndəd Şəhadət adlı kitabında bunu İmam Malikdən belə rəvayət edir və deyir ki, və qala İbn Xüveyz Məndəd fi kitab-i şəhadət fi təvili qavli Malik lə təcuzu şəhadətu əhlil bidə'i və əhlil əhvə. Deməli, İbn Xüveyz Məndəd Əş-Şəhadət, Şəhadətlər adlı kitabında İmam Malikin bu sözünü belə təvil etmişdir ki, bəs bidət və həva əhlinin şəhadətinin qəbul edilməsi caiz deyil. Qalə, əhlül əhvə ində Malik və sayrı əshəbinə hum əhlül kələm. Əhlül kələm. Fəkullil mütəkəllim fəhvə min əhlil əhvə vəl bidə'i. Əl-əşəriyyən kənə əv qeyrə əşəriyy. Və lə tuqbəlu ləhu şəhadətun fil İsləm. Əl-qavul. Uzundur sözü, qısaca keçməyə çalışıram. Və deyir ki, İmam Malikin və başqa əshablarımızın nəzdində bunlar, yəni bidət əhli və həva əhli, kəlam əhlidir. Fəkulli mütəkəllim fi və bütün bu barədə danışan, yəni kəlam əhli olanlar, həva əhli və bidət əhli istəyir əşarilər olsun və ya əşarilərdən başqaları olsun, İslamda onların şəhadəti qəbul edilməz. İslamda onların şəhadəti qəbul edilməz. İbn Abdülbər, İmam İbn Abdülbər hicrətin 463-cü ilində vəfat edən Cəmiyü Bəyanul İlm və Fədluh adlı kitabı 2-ci cild 943-cü səhifə. Və başqa mənbələr də vardır. Mən yalnız, məsələn, Şafii məzhəbindən deməli Əbul Abbas İbni Sureyc Mülaqqabi Şafii Yusani o barədə də, onun da bu barədə sözləri var. Həmçinin Əbu İsaq Şirazi, həmçinin Əbul Həsan Əl-Kurci. Yəni, bunlar Şafii məzhəbi əsabındandır. Şafii məzhəbindən də bunlar da yəni əşariləri və maturudiləri yəni bidət əhlindən saydıqları barədə sözləri vardır. Həmsinin Hənəfi məzhəbi alimlərindən İmam Ət-Tahavi bu barədə sözləri vardır. Həmsinin Hənbəli məzhəbi alimlərindən deməli İbn el-Quşeyri və s. bunlar, yəni, əşaridirlər, deməli, mənbəsi İhtiqadul Qadiri adlı kitabda, həmçinin İbn el-Cəvzi Əl-Muntazam adlı kitabda bunu qeyd edir və başqaları ki, əşarilər və s. onlar bidət əhlidir. Bax, müxtəsər bu qədər. Yəni, ona görə də xülasə bunu qeyd etmək istəyirəm ki, əşarilər və maturudilər heç bir halda onlar, yəni kəlam əhlidir və heç bir halda əhlüsünnə deyil, əhlüsünnə vəl cəma adam deyil, onlar əhlüsünnədirlər, lakin əhlüsünnə vəl cəma deyillər. Ona görə bunları düzgün bilmək və bunları fərqləndirmək lazımdır. Müxtəsər bu qədər. Allah bilir və sonda uca Rəbbimiz Allah həmdi sənə edirəm Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve selləmə onun əhli beytinə, bütün sahabələrinə və gözəl biçimdə onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əssalamu aleykum və rahmetullahi və bərəkatuhu.